Azərbaycanla BMT arasındakı münasibətlərin 30 illiyi BMT-nin Azərbaycan tərəfdaşlığı Azərbaycanın mədəni paytaxtı olan Şuşa şəhərində qeyd olunur. Bunu jurnalistlər açıqlamasında Azərbaycan Respublikası prezidentinin köməkçisi, Azərbaycan Respublikası prezidentinin administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hekmət Hacıyev bildirib. Hekmət Hacıyev deyib ki, Azərbaycan 1992-ci ilin mart ayında BMT-yə üzv olub və 2 aydan sonra Şuşa Ermənistan tərəfindən işğal olunub. Bu dövr ərzində işğal altında olan Şuşa şəhəri dağıdılıb, viran edilib, amma Azərbaycan Vətən müharibəsində əldə etdiyi qələbə nəticəsində digər şəhərlərimiz, digər ərazilərimiz kimi Şuşa da azad edildi. Bu gün Şuşa Azərbaycanın mədəni paytaxtı olmaqla bərabər qarşıdan gələn dövür ərzində beynim Azərbaycan münasibətlərinin müzakirə olunduğu diplomatik bir mərkəz rolunda çıxış edir. Bunun böyük siyasi, diplomatik eyni zamanda rəmzi mənası var.